Mən Laçınlıyam. Əgər sənin torpağın işğal altındadırsa, rahat yaşamağın haramdır, demişdi Fərid İlyasov. Arzusu ata-baba yurdu Laçına qovuşmaq idi. Vətənpərvər bir uşaq idi, çox vətənpərvərdi. Həmişə də deyirdim, o sözünlə də mən çox belə, çox xoşuma gəlirdi. Deyirdi ki, mən birinci vətənimi, sonra valideynlərimi, sevdiklərimi sevirəm. Fərid 2018-ci ilin yanvarında hərbi xidmətini başa vurur. Lakin vətən sevgisi, vətən həsrəti onu yenidən ordu sıralarına qaytarır. Naxçıvan xüsusi təyinatlı dəstədə xidmətə başlayır. Vətən müharibəsinin 12-ci günündə öz istəyi ilə döyüşlərə qatılır. Fərid Naxçıvandan gələndə mən özüm bilmirdim, Fərid gəlib bura, 4 gün sonra bildim. Demək, mənim qardaşım da orada hərbiçidir. Gəlir Bakıya havalimanına düşəndə dayısına bir dənə mesaj yazır. Dayısına yazır ki, dayı, bəs bağışda saat deməyib gəlmişəm. Mən bura gəlmişəm, Bakıya gəlmişəm, cənnətin qapılarını açmışam. Döyüşə gəlmişdi deyə dayısını orada bildirməmişdi. Fəridin döyüş yolu Füzulidən başlayır. 21 yaşlı xüsusi təyinatlımız düşmənə sarsıdıcı zərbələr vurur. Cəbrayıl, Hadrut, Xocavənd, Qırmızı Bazar, Daşaltı istiqamətində döyüşür. Elə bir onu deyirdi ki, deyirdi ata gör gələndə nə qədər danışır. Hadrutda danışdıq. Ayın 20-si idi. Zəng elədi ki, Hadrut meşəsində erməni kəşfiyyatlarından rastlaşdıq. İndi orada döyüşdən çıxmışıq. Dostum şəhid olubdu. Orada mənə dedi ki, mağada güllə atdılar, güllə gəlib dəydi böyrümdəki daşa, həmin gülləni götürüb qoymuşam cümə. Onun döyüş yolu Şuşa istiqamətində başa çatır. Oktyabrın 30-unda gərgin döyüşlər zamanı şəhidlik zirvəsinə ucalır. Zəng elirdi bir kəlmə, danışırdı, həmin yaxşılıqda narahat olma. O qədər məni inandırmışdı ki, mən heç gözləmirdim Fərid şəhid ola. Daha da bu torpağa istəyim, daha da sevgim bərkiyib ki, mən balam yəni qovuşub bu torpağa da, balamla qarışdı bu torpaq. Axır sözü də, axır kəlməsi də Laçın olub. Hərdən deyirəm ki, kaş ki Fərid gedib Laçını görür, şəhid olardı. Onun döyüş yoldaşlarım, deyir bir qrup muz gedirdik, həmin tapışırığı yerinə yetirib qayıdırdıq. Deyir Fərid həmin qrupda olanda, indi də qoşulub başqa bir qrupa gedirdi. Dincəlmək yox idi onda. Həm valla, bura bir oğlan gəldi, onun komandiri idi. Dedi ki, Fərid ağlaman. Təkcə deyə Füzuli döyüşündə 28 nəfər erməni vurmuşdu. Şəhid Fərid İlyasov 2-ci Fəxri Xiyabanda General Polad Həşimovun yanında dəfn olunub. Döyüş əməliyyatlarında iştirak edərək, şəxsi igidlik və şücaət nümayiş etdirdiyinə görə ölümündən sonra vətən uğrunda, hərbi xidmətdə fərqlənməyə, Şuşanın azad edilməsinə və qəhrəmanlığa görə orden və medallarla təltif edilib.